Qeyri neft ixracının ildən ilə artırılmasının iqtisadi inkişafın əsas prioritetlərindən biri kimi qəbul edilməsi ölkə daxilində məhsul istehsalını müasir beynəlxalq tələblərə uyğunlaşdırmaqı tələb edir. 2022-ci ilin yanvar-oktyabr aylarının ixrac göstəriciləri Azərbaycanın bu sahədə uğur qazandığını düşünmək imkan verir. Cari ilin 10 ayında Azərbaycanın qeyri neft ixracı ötən ilin müvafiq dövrü ilə müqayisədə 16.2 faiz artıb. Ölkədən 2.4 milyard dollarlıq qeyri neft məhsulu ixrac edilib və bu sırada aqrar məhsullarla yanaşı kimya sənayisi, metalurgiya və emal sənayesi məhsulları da üstünlüyü təşkil edib. İxracın artırılmasında bu məhsulların keyfiyyətli istehsalı və digər marketinq tədbirləri ilə yanaşı, onların lazimi sənədlərlə, o cümlədən uyğunluq sertifikatları ilə təmin edilməsinin də mühüm rolu olub. Uyğunluq sertifikatı məhsulun keyfiyyətinə təminat verən sənəddir və əmtəənin səlahiyyətli orqanlar tərəfindən müəyyən edilmiş tələblərə uyğun olduğunu göstərir. İqtisadiyyat Nazirliyi yanında Anti-inhisar və İsteylak Bazarına Nəzarət Dövlət Xidmətinin tabeliyində olan Azərbaycan Standartlaşdırma İnstitutunun şöbə müdiri Habil Hümbətov bildirir ki, uyğunluq sertifikatı həm istehsalçıda, həm də istehlakçıda məhsulun keyfiyyətinə inam yaradır. Bu isə məhsulun həm yerli bazarda, həm də xarici bazarlarda rəqabət qabiliyyətini yüksəldir. Sertifikatlaşdırmanı həyata keçirən qurumlar ISO 17065 beynəlxalq standartının tələblərinə əsasən akreditasiyadan keçməlidir. Akreditasiya olunmuş uyğunluğu qiymətləndirən qurumlar akreditasiya sahəsinə uyğun olaraq ə, məhsulların sertifikatlaşdırılmasını həyata keçirir. Həmçinin 17065 beynəlxalq standardı ilə akreditasiya olunmuş qurumlar milli və beynəlxalq səviyyədə tanınmasını təmin edir. Sertifikatlaşdırma həm istehsalçılar üçün, həm istehlakçılar üçün əhəmiylidir. İstehsalçılar məhsullarını sertifikatlaşdırdığı zaman məhsullarının normativ sənədə uyğun olduğunu bəyan edirlər. Və sertifikatlaşdırma yolu ilə məhsulunu sertifikatlaşdırdıqdan sonra məhsullarını daxili və xarici bazarda dövriyyəsinə asanlaşır və həmçinin rəqabət qabiliyyəti təmin olunur. Bu baxımdan istehsalçılar məhsullarını sertifikatlaşdırdıqdan sonra məhsullarının rahat satışını təmin edə bilirlər. Əslində uyğunluq sertifikatı Azərbaycan coğrafiyasına hələ Sovet illərindən tanışdır. Sovet İttifaqının daxili ticarətinin xüsusi satış şərtlərinə görə istənilən əmtəə üçün sertifikat tələb olunurdu. Xüsusi seçilən məhsullara isə ayrıca keyfiyyət nişanı vurulurdu. Əgər hər hansı məhsul ittifaqdan xarici ixrac edilirdisə, onda SSRi Ticarət Sənaye Palatasının sertifikatı tələb edilirdi. Çünki bu xarici bazarlarda məhsulun keyfiyyətli və sağlamlıq üçün təhlükəsiz olmasına zəmanət verirdi. Azərbaycanda həm daxili ticarət, həm də ixrac üçün uyğunluq sertifikatları bir neçə qurum tərəfindən verilir. Bu istehlakçılarda məhsulun keyfiyyətinə inamı artırır. Onlar məhsulun keyfiyyətli olduğuna vizual dəmin ola bilirlər. İstehsalçılar tərəfindən məhsullar sertifikatlaşdırıldıqdan sonra uyğunluq nişanı vurulur məhsulun üzərinə. Hansı ki, bu uyğunluq nişanı məhsulun normativ sənədə uyğun olduğunu təsdiqləyir, bunu bəyan edir. Və bunun vasitəsilə də istehlakçılar asanlıqla məhsul seçimi edə bilirlər və bir növ uyğunluq nişanı məhsulların keyfiyyətli olmasına elə bir zəmin yaradır. Bu baxımdan həm istehsalçılar tərəfindən, həm istehlakçılar tərəfindən bir çox üstünlüklər əldə olunur sertifikatlaşdırma yolu ilə. Nazirlər Kabineti tərəfindən 2020-ci ildə verilmiş qərarə əsasən Azərbaycanda bir sıra məhsullar üzrə könüllü sertifikatlaşdırmanın tətbiqinə icazə verilib. Yəni fiziki və hüquqi şəxslər bu kateqoriyadan olan məhsullarının uyğunluq sertifikatı almağı üçün müvafiq qurumlara könüllü şəkildə müraciət edirlər. Proses elə də mürəkkəb deyil. Fiziki və hüquqi şəxslər tərəfindən uyğunluğu qiymətləndirən qurumlara müraciət olunur. Bunun əsasında ə, sifariş forması var ki, hansı ki orada müvafiq ə, formaya uyğun olaraq məlumatlar doldurulur və həmin ə, sifariş forması ilə birlikdə ə, müvafiq tələb olunan sənədlər təqdim edilir. Bunun əsasında sifariş qeydiyyata düşür və uyğunluğun qiymətləndirilməsi üçün təqdim olunan sənədlər təhlil edilir. Təhlil zamanı əgər hər hansı bir çatışmazlıq olarsa, sifarişçiyə bu haqqda məlumat verilir və çatışmazlıq aradan qaldırıldıqdan sonra iki tərəfli eyni hüquqa malik müqavilə bağlanılır və bunun əsasında sertifikatlaşdırma prosesi həyata keçirilir. Sertifikatlaşdırma prosesinə uyğun olaraq ə, müxtəlif sertifikatlaşdırma sxemləri üzrə sertifikatlaşdırma prosesi həyata keçirilir və bunun əsasında normativ sənədə məhsulun uyğunluğu yoxlandıqdan sonra nəticələr müsbət əldə edildikdən sonra məhsula uyğunluq sertifikatı verilir. İdxal olunan məhsullar üçün uyğunluq sertifikatının verilməsində elə bir ciddi fərq yoxdur. Sadəcə idxal olunan məhsullarda həmin məhsulla bağlı malın gətirildiyi ölkənin səlahiyyətli qurumları tərəfindən verilmiş uyğunluq sənədləri təqdim olunur. Bu sənədlərin sırasına uyğunluq sertifikatları və sınaq protokolları daxildir. İstehsal prosesində isə sertifikatlaşdırma üçün lazım olan sənədlərin siyahısı bir qədər genişdir. İstehsal prosesində isə əgər hüquqi şəxsdirsə də vergi sistemindən dövlət reestrinə təqdim edir. Əgər fiziki şəxsdirsə şəxsiyyət vəsiqəsindən vəyönü təqdim edir. Bunun buna uyğun olaraq əgər müəssəsədə keyfiyyət idarəetmə sistemləri tətbiq olunubsa onun sertifikatını təqdim edir və mütəmadi olaraq sınaqlar aparılıbsa həmin sınaq protokollarını təqdim edir. Bu sənədlər əsasında Sertifikatlaşdırma prosesi həyata keçirilir. Rəqəmlər göstərir ki, istehsalçılar və idxalçılar öz məhsullarına uyğunluq sertifikatı almaqda fəallıq göstərirlər. Belə ki, 2022-ci ilin yanvar-oktyabr aylarında Azərbaycan Standartlaşdırma İnstitutu tərəfindən 1629 uyğunluq sertifikatı verilib. Bunlardan 346-sı qida məhsulları, 1249-u qeyri-qida məhsulları, 34-ü isə xidmət sahəsini əhatə edir. Bu sertifikatlar həm daxili bazar, həm də ixracat üçün nəzərdə tutulan məhsulları əhatə edib.